Dəyərli dostlarımız, hər vaxtınız xeyir olsun. Sizlərə bu günləri Masazır qəsəbəsində gözəl, ideal, iki mərtəbə, mükəmməl bir 4 otaqlı ev təqdim edəcəm. Allah evi olmayan hər bir şəxsə ev qismət eləsin. 2 mərtəbə 4 otaqlıdır, qiymət 135 min manat təşkil eləyir. Modern üslubda inşa olunub, dəyərli dostlarımız. Evin ümumi fasad görkəmi ilə sizləri tanış eləyirəm. Birinci mərtəbə monolit beton, 1 ilə 2-nin arası monolit beton və tikintinin sonunda kəmərinə kimi atılıb. Həyətyanı sahəsi tam daşlarla örtülüb, sərbəst şəkildə həyətinə bir neçə avtomobil daxil etmək mümkündür. Mərkəzi giriş darvazasıdır, dəyərli izləyicilərimiz. Yerdən 6-7 daş kürsüdə inşa olunub. Sərbəst şəkildə həyətyanı sahəsini bir daha sizlərə tanış eləyirəm. Qaz, su, işıq, kanalizasiya hamısı mərkəzidir. Evin yanına və arxa tərəfinə keçid etmək mümkündür, dəyərli dostlarımız. Kombi aparatının yeri orada nəzərdə tutulub, son işlər qalıb, işıqlar qoşulub, tam təhvil veriləcək. Keçək evin içi ilə sizləri tanış edeyim. Qaz, su, işıq, kanalizasiya hamısı mərkəzidir. Bismillah eləyək, daxil olaq evin içərisinə doğru. Birinci mərtəbə ümumilikdə istipoldur. Kermə qranit sahələr vurulub. Solda yerləşir ikinci mərtəbəyə qalxan beton pilləkənlər və üzəri qranit daşlarla işlənilib. 135 min manat təşkil edir. Real müştəriyə endirim nəzərdə tutulub. Sağda yerləşir evin qonaq otağı. Videoda göründüyü kimi işıq rozetkalarının yeri boşdur, dəyərli dostlarımız, quraşdırılıb, tam təhvil veriləcək. Modern üslubda şəbəkə pəncərə öz həyətyanı sahəsinə baxır. Qonaq otağı radiator vasitəsilə qızdırılır, dəyərli dostlarımız. Digər sahələr isə istipoldur. İstipolun kollektori də pilləkənin alt sahəsində yerləşdirilib. Hər mərtəbənin özünə məxsus sanitar qovşaq sahəsi var. Duş kabin üçün yer ayrılıb, cüt daşla inşa olunub və monolit betondur, dəyərli dostlarımız. Hər mərtəbəsi monolit betondur. Burada yerləşir evin mətbəx sahəsi, qarşı tərəflə yetəri qədər məsafə sahəsi var. Yetəri qədər məsafə sahəsi var. 135 min manat təşkil eləyir. Real müştəriyə endirim nəzərdə tutulub. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Keçək digər mərtəbə ilə sizləri tanış edeyim. Dəyərli dostlarımız, işıqlar qoşulmadığına görə videomuz qaranlıq düşə bilər. Üzürlü sayın, yetəri qədər çalışdığım qədər işıqlı çəkiliş edəcəm. İkinci mərtəbənin dəhliz sahəsidir. Pilləkən sahəsinin əl tutacaqlarına kimi quraşdırılıb. Burada 3 yataq otağı, bir sanitar qovşaq yerləşir. Solda yerləşir evin sanitar qovşaq sahəsi. Böyük kvadrata malik sanitar qovşağı var. Duş kabin üçün də yer ayrılıb və çornu poluna kimi də, dəyərli dostlarımız, vurulub hazır bir vəziyyətdə. Geniş bir şəkildə dəhlizi, dəhlizdən tavana çıxış etmək mümkündür. Solda yerləşir birinci yataq otağı, ikinci mərtəbəyə məxsus. Bütün otaqların stil sistemlərinin xəttləri çəkilib, tamamilə hazır bir vəziyyətdədir. İkinci yataq otağı. Modern üslubda şəbəkə pəncərə isə öz həyətyanı sahəsinə baxır. Və sonuncu olaraq üçüncü yataq otağı ilə də sizləri tanış edirəm. Bu yataq otağından eyvana keçid etmək də mümkündür. 135 min manat təşkil eləyir. Masazır qəsəbəsində yerləşir. 6 nömrəli məktəbin tam yaxınlığında, bütün yaşayış obyektlərinə yaxın bir məsafədədir. Sağ olun, sağlıqla qalın.